Bu dəfə müzakirə mövzumuz qara ciyərdir. Yaxşı, bu orqanda hansısa bir xəstəliyin olmasını hardan bilək? Əsassız qəzəblənmə, şübhələnmə qara ciyər xəstəliklərindən xəbər verərmi? Dərman istifadəsi hepatit yaradarmı? Bütün bunları müzakirə edəcəyik. Suallarımızı yüksək ixtisaslı həkim hepatoloq Gönül Mahmudova cavablandıracaq. Bu dəfəki verilişimizdə virus hepatitlərinin müasir müalicəsi və onların diaqnostikasından danışacağıq. Və qara ciyərin gününü qara eləyən pilənmə, hər 4 nəfərdən birisində bu rast gəlinir deyirlər. Pilənmə sirroza gətirib çıxara bilərmi? Hamısından ətraflaşacağıq.